Hazreti Zehra salamullah aleyha da bu qəbildən, o şəxsiyyətlərdəndir ki, Allah bunu dünyanın kəmalatının, hikmətinin müəllimi üçün xəlq edib. Tamamı dünya öz tədrisatında Hazreti Zehra salamullah aleyhaya borçludur. Hazreti İmam Sadiq aleyhisselamın hədisinə nisbət bu sözü deyirik ki, dünya öz hikmətinin elmində və dərsində möhtazdır Hazreti Zehra salamullah aleyhaya. Hətta imamlar aleyhimussalamın özünün sözü budur ki, İmam Sadiq aleyhisselam deyir, Allah biz 12 dənə imamın hamısının müəllimi anamız Zəhranı qərar verib. Bizim ümmət üçün höccətliyimiz Həzrəti Zəhraya təqdim olunar. Biz dərsimizi anamız Zəhradan almışıq. Mənəvi aləmdə Həzrəti Zəhra aləmin ki müəllimidir, məsumlar da bunun içindədir, istisna deyil. Və tamamı ənbiya, İslam peyğəmbəri bir mənada istisna, bir mənada istisnasız. Ki peyğəmbər özü də daxildir ki, Həzrəti Zəhranın bir məqamında, əlbəttə peyğəmbərdə fərqi var. Ha? Görün, vaxt çox getməsə onu da deyərəm inşallah. Peyğəmbər də daxil, Həzrəti Zəhra hamısının müəllimidir. Ki əlbəttə Həzrəti Zəhranın Peyğəmbərə müəllimliyinin hikməti budur ki, Həzrəti Peyğəmbər məqamın və mənzilətin çatdırmaq üçün onu aləmə bir müəllim qərar verib. Onu hikməti ilahinin müəllimi qərar verib. İnsanların nə məqsədə yaradılışlarının müəllimi Həzrəti Zəhradır, onu çatdırmaq üçün özün də istisna eləməyib hədisində.